Smartfonun yeni versiyasını istehlakçıların ehtiyacı olan cəhətləri olmadan satışa çıxarmaq yanlış addımdır. Bir il öncə çıxan iPhone 7 modeli iPhone 6 ilə müqayisədə biraz daha yaxşı idi. Ona görə də rəqib firmalar dərhal ondan daha yaxşı smartfonlar istehsal etməyə başladı. Hər kəs artıq bazara iPhone 7-dən daha qabaqcıl smartfonlar çıxarıb. Ona görə də onlar bir fərq yarada bilmək üçün super lüks, yüksək keyfiyyətli telefon hazırlamalıdırlar. Ekspertlər deyir ki, hər şey süni intellektdən asılıdır. Ötən həftə Berlində keçirilən beynəlxalq elektronika şousunda Çinli elektronika nəhəngi Huawei yeni smartfon prosesorunu təqdim edib və onun daha öncə buludun hesabladığı işləri görə bildiyini deyib. Can process massive amounts of information in real time under privacy. Apple, Siri və Google-ın assistant proqramları kimi şəxsi köməkçilər bulud hesablamaları vasitəsilə işləyir. Əgər bunlar telefonun içində baş versə, gecikmə müddətini azalda və beləcə telefonu daha ağıllı edə bilər. Bundan əlavə ekspertlər deyir ki, yeni iPhone-un OLED ekranı ola bilər və telefonun batareyası simsiz dongle ola bilər ki, bu artıq bir çox telefonda rast gəlinən bir funksiyadır. Ən böyük gəlişlərdən biri isə barmaq izi ilə tanıma sistemini əvəzləyəcək sürətli üz tanıma sisteminin olmasıdır. Lakin ekspertlər Apple məhsullarının bir başqa vacib cəhətini də vurğulayır. Vacib olan insanlar üçün istifadəsi rahat məhsullar yaratmaqdır. Apple da bunu çox yaxşı bacarır. Apple yeni iPhone-un da digər cihazlarını sentyabrın 12-sində açıqlayacaq.